39 deyirlər. Aldığım məlumata görə həbs olunanların sayı daha çoxdur. Eynən Tərtər hadisəsi təkrarlanır. Adamlar bəhanə ediblər bu hadisədən, insanları tuturlar. Ha, bu şiyyədirsə deməli agentdir əslanam. Hətta dostlar köhnə mexanizm işə salınıb, köhnə figurlar at belindədir. Kimin söhbət gedir? Buyurun. Araşdırılacaqdır. Belli yekunlaşanda biləcəyik ki, konkret kimin əməlində nə dərəcədə, yenə də Azərbaycan dövlətinin maraqlarına uyğun olmayan bu cinayət tərkibi var. Amma konkret o şübhələr budur. Təsdiqlənər, təsdiqlənməz bilinmir, amma artıq biz niyə telekanallarda salam news. Sağ olsun Xədicə xanımı ki, indi qonağı deyə birbaşa üzdə tüpürə-tüpürə demir, amma bir jurnalist kimi onu qandırmaq istəyir ki, kişi, heç bir sübut zədi yoxdur ortalıqda. Artıq başlamışsınız kampaniyaya. Və mən misal üçün jurnalist həmkarlar var. Bilirəm ki, Salam News-da da işləyiblər. Yəni bu adamın aşağı yuxarı heç bir əlaqəsi yoxdur İranla. Heç vaxt İrana getməyib, heç vaxt İrana. O aydınlaşacaqdır, bunlar aydın məsələ. Yəni amma o həbs olunmayıb. Amma ki, deyək ki, həmin jurnalist də həmin damğanın altında qalır. Məncə bu məsələlər biz biraz jurnalist yəni olaraq insan haqları çox belə asan qurbanı olur bu dövlətlər arası krizisin. Hesab eləmirsiniz. Xəzə xanım, biri var Rauf Mirqədirova siyasi qərar əsasında həbs eləyələr biz. Siz bir dənə diqqətlə baxın. Tərtədə də bu alçaq minabız şeydə çıxmış efirlərə inandırır Azərbaycan xalqını ki, da tutublar, verbabat ediblər. Terminal işlədir də bir də aparırlar, nə bilim, Moskvada pulundan əl alıblar, gətiriblər. İndi həmin adam yenə efirdədir. Bu dəfə də sübut eləməyə çalışır ki, tutulanlar hamısı agentdir. Baxın. Etirazlarımızı bildirək. Bu başqa şeydir. İran, İranın bizə münasibətini bilə-bilə, İranın burada hansı şəbəkələr yaratdığını bilə-bilə, İranla bağlı olan dolayısımı, birbaşa bağlı olanları gəlin bir məhkəmədən sonra münasibət bildirək. Bağışlayın, mən başa düşmədim. Bura yazırlar ki, səs gəlir efirə. Nə səs gəlir? Anlamadım. Efir səsi yağır. Mən heç nə eşitmirəm. Qabqazaq səsi. Qabqazaq səsi belədir dostlar. Mən üzr istəyirəm hamınızdan. Çox üzr istəyirəm. Bir saat, Bakı vaxtı ilə saat 23-də bizə bir müəllimin qonaq gələcək. Ona görə də bizim Hacı xanım stol hazırdır. Yəqin ki, o dangıdın oradan gəlir. Nəzər alın, xahiş edirəm. Üzr istəyirəm hamınızdan. Çox üzr istəyirəm. Çalışaraq o səs bir gəlməsin. Biz bu günləri Azərbaycan dövlətinin artıq insan haqlarının pozulmasından yox. Əksinə, belə deyirik ki, təhlükəsizlik nöqtəyi nəzərindən. Amma Azərbaycan və Türk telekanallarında artıq yəni o damğalar, o casus şəbəkəsi tutuldu, casuslar tutuldu. Şəbəkə tutulub. Və s. belə. Amma məhkəmə bunu son qərarını verəcək ki, 39 nəfər yaşından çox güman ki, 9 nəfər həbs olunma ya olunmuyor. Adamın siz mühakiməsini görürsünüz da bu İlhamın, İsmailin. 39 nəfərin səhəsindən 9 adam həbs olunan olunmuyor. Ha, həbs olunan insan deyil, bir qoyun zədə keçi deyil. İnsandır bu. Sən bunu xeyr ola ailəsindən ayrıb həbs etsin o səhəriyə. Azərbaycan hakimiyyəti, əslən vətənlər deyil, dostlar, ayıq olun, ehtiyatlı olun. Bu alçaqlara imkan vermək olmaz ki, bu dəfə də tərtəri bu formada təkrarlasınlar. Hakimiyyətin əlində konkret, əlinin və əlinin pir və əlinin agentliyi barədə, İrana casus olması ilə bağlı sübutu varsa, birinci sübutu təqdim eləməlidir Azərbaycan xalqına ki, amma budur, bax, tutmuşuq, bu telefon söhbətləri, bu hansısa informasiyanı vermək. Qumda oxuyanların hamısının agent elan ediblər. Ay millət, ay başda dörüm sizin. Bu məntiqlə Rusiyada oxuyanların hamısının agent elan eləməliyik. Rusiyanın agenti. Bu məntiqlə Amerikada oxuyanların hamısının Amerikanın agenti elan edə bilməliyik. Avropadakılar Avropa agenti. Bu nə məntiqdir belə? Demirsə mən agentəm. Sübut qoymazdan ortalığa. Sübut. Qumda oxumaq canın çıxardı. Vaxtında uşağa sahib çıxardın. Qumda par beyni zəhərləməyərdilər. Gedib oxuyu qumda. Gəlib qumda oxuyu. Gəlib burada o qədər namusla Quranı təvil edən insan var ki. Sən deyə bilərsən ki, sən də agentsən, nəsən? Sübut qoymazdan ortalığa. Bu adamlar əsasən vətənlər bir təzə kampaniya başlayıblar. Qumda oxuyan kim var hamısı agentdir. Kişili qadınlı. Qumda oxumayan. Azərbaycanın anasının ağladan. O qədər gədələr var ki Azərbaycanda. Tərtər törədənlər arasında. Olan heç bir qumda oxumuyub. Nə Hikmət Əzəcəstanov, nə Mahid Barxudarov, nə Nəzmədin Sadıqov,
nə Zakir Həsənov, nə Xanlar Vəliyev, nə Şəfad İmirov, heç bir qum doğmuyor. Amma lom soğublar Azərbaycan əskər və zabitinə. Dostlar, mən dəfələrlə özüm yazmışam, demişəm, dünən dedim, bugün də deyəcəyəm. İran, geri gəlmişdən deyim ki, bu son vaxtlar İrandan bu hadisələrlə bağlı Avropadan mənə zəhliyyə soğalıbdır və mən hamıya deyirəm, tanımıram kimdə, nəcədir. Hamıya deyirəm ki, İran dövləti Zəngəzur və Qarabağ məsələsində mənim dövlətimə, xalqıma qarşı düşmən siyasət aparır. Düşmənçilik mövqeyindədir. Və məhz İranın bu mövqeyinə görə, Azərbaycanda İran əleyhinə elə bir mənfi fikir yaranıbdır ki, bu fonda o səfirimizdə baş verən hadisəyə nə desələr xalqın qəbul edəcək. Nə desələr? Niyəsə ki, xalq olaraq İranın açıq siyasəti var ortada. Zəngəzur mənim nə bilim qırmızı xəttimdir. Anayət mənim, Aşot mənim qırmızı xəttimdir. İranı idarə edən adamlar anlamalıdırlar ki, bu məsələdə Allahın da ziddinə gedirlər, Quranın da ziddinə gedirlər, insanlığında, qonşuluğunda hər şeydirlər. Biz Ermənistanı işğal eləmirik. Biz ermənilərə hücum eləmirik, biz ermənini öldürmürük, biz müdafiə olunuruq. Heç bir dövlət, başda İran olmaqla, mənim dövlətimə, xalqımın qarşı iddiaya sürə bilməz ki, sən bu ermənini niyə öldürürsən? Ha, ki, mən müdafiə olunuram, 30-40 ildir, namusunuz olsun, qeyrətiniz olsun, əxlaqınız olsun. Ay, İranı idarə edənlər. Amma sən bu səhv yol tutmuşsan, mənə düşmənçilik səsət aparırsan, bundan da istifadə edir müəyyən qüvvələr. Demirsən, İsrailin marağı var, Avropanın marağı var. Var, var da var. Sən niyə buna bəhanə veribsən? İran olaraq. Bunu demişik, deyəcək, bundan sonra axıra qədər. İran bu məsələlərdə mövqeyin dəyişməlidir. Zəngəzur məsələsində də, Qarabağ məsələsində də. Ümumiyyətlə, İranın Azərbaycana mövqeyi nə, düz deyə indi o Güney Quzey söhbətindən narahat olmağı təbii dənədir, amma elə siyasət aparmaq olar ki, bu problem nə, bu narahatlıq aradan qalxsın. İran bölünmədən də, parçalanmadan da biz bölünmüş xalq olaraq gedək, gələk, güdəşək, sərədə götürülür, aradan götürülsün, insan kimi yaşayaq. Türkiyə, İran, Azərbaycan vahid bir məkan olsun. Gəlin, bunu eləyək. Bütün bunlara imkan olurla. Nəyə görə biz mütləq qara aparmalıyıq? Niyə Qafqazı, öncə Azərbaycanı, arxalı Qafqazı qan gölünə çevirməliyik? Niyə? Kimə bu lazımdır? Buna bəhananı verən İranın indiki rejimidir. Molla rejimi. Zəhmət çəkəcəklər, siyasətlərini dəyişəcəklər. Bu başqa məsələdir. Amma bu günləri ortada bir konkret hadisə var. Bu hadisədən istifadə edib mənim vətəndaşlarım həbs edirlər. Tərtədə olduğu kimi sübutu birinci xalqı təqdim edəcəksiniz. Ondan sonra belə yaramaz cədələri çıxarıb efirə başlayıb ictimai rəyi hazırlayacaqsınız. İsmailin tərtər məsələsi ilə bağlı mövqeyini kifayət qədər sorğulayan. Baxın, Xadca xanım orada yazılan rəyləri oxuyur. İləm İsmailə ki, bu orada kimlərsə yəqin yazıbdır ki, tərtərlə bağlı İləm İsmailin namusu bir şərəfsiz mövqedudur. Deyir, orada trollardır. Nə trollar? Alçaqsanın elədiyin hərəkət xalqın gözü qabağındadır da, nə troll? Bir izləyicimiz var, bir neçə sual yazıb ondan bağlı. Onlara işləyirlər, amma belə deyək də ki, bir hədd var, o həddə hələ keçməyiblər. Saxlayırlar nəzarətdə, yeri gələndə həks tərəf bir-birinə qarşı istifadə edir. İki ölkə arasında münasibətlərin gərginləşməməsi... Elinur Quluzada yazır ki, bu problem olduqsa Azərbaycan, Güney, Quzey, İran həmişə bizdən belə... Təhlükə görəcək biz həmiş özlə, deyək, çünki İranın bəzi əraziləri Azərbaycan əraziləridir. Dostlar, İranın pütövü də özü Azərbaycan ərazisi olub. Pütöv İran, körfəzə qədər hamısı, götürsən, sən qacarlər götürsən, nadirlər götürsən, hamısı Azərbaycan olubdur. Yəni, türklərin idarəsiliyi altında olan ərazidir bunlar. Mən İranın indiki narahatlığı gözəl başa düşürəm. O, başqa bir hadisədir. Mən, dostlar, bugün konkret olaraq İrandakı səfirliyimiz olan hücumla bağlı Azərbaycanda həyata keçirilən həbslərdən danışıram. İləm İsmail kimi yaramaz yenə çıxıb, yenə həmin iş aparırlar. Gürcə burada əsaslandırmağa çalışır ki, qumlu oxlanların hamısını agent ediblər, onları güya konservləşdiriblər, gözlüyün
Çin oğlu mütəxəssis dizə eləyir. Aminə bu addımları atmırlar. İndi Rauf bəy sual verdi, 2016'dan bəri fəaliyyət göstərsə niyə eləməyiblər? Siz fikir verdiniz, İranla münasibətlər gərginləşdikcə məhz müəyyən şəbəkələr ifşa olunur. Adam çıxıb yenə də əzəm vətənlər tərtədə olduğu kimi əsaslandırmağa çalışır ki, sən demə, həbs olunan adamlar 2016-cı ildən, nə bilir, səncı ildən qumu oxuyub qutab gələndən hamısı agent deyirlər burada və bunu Azərbaycan bilir güya, deyir. Biraz da özünü hərdən elə belə danışır ki, güya bu belə də Azərbaycanın təhlükəsizlik orqanlarının əməkdaşıdır, çox ciddi bir figurdur. Bu yaramaz alkoqorik biriymiş bu gədə. Topu Şamrad ondan barı açmadan başqa bunun işi yoxdur. Amma lazım görən məqamlarda bundan istifadə edirlər. Biz elə bilirsiniz, qumda təhsil alanların nə işlə məşğul olduqlarını dövlət tərəfi xüsusi xidmət orqanlarımız bilmirlər ki, nə edirlər. Sadəcə olaraq bir hədd var. Arada biz də deyirsiniz, çox maraqlıdır. Mən orada... Halal olsun Xadzı Qarım, halal olsun. Keçmişi olmur da, keçmişi deyirlər olmur. Keçmişi olmur, yani demək deyir ki, ben bugün de agentəm da, böyle özünü zorundan sırayır orqanlara ki, cəmiyyətdə özünü bir obrazı yaratmağa çalışır. Demek istedim ki, İranın agentura şəbəkəsi o kadar çoxdur ki, bilirsiniz. Onların bir sistemleri de vardı, yatmış agent deyirlər. O da bu dünya tarafından da kabul olunur ki, fəaliyyətsiz olurlar, yalnız signal verdikdə hansı addımlar atmaqla. O redaksiyalarda, o cümlədən olanlardır. Siz fikirdiniz, birinci gün 7 nəfər həbs olmuşdu, indi 39-a çıxdı. Deməli, bir danışıqlar gedib, yəni söhbət olubdu. Artıq informasiyalar əldə edilib, başqa adamlara da çıxılıbdı. Yalnız o 7 nəfərlə kifayətlənmədi. Mən yeri gəlmişkən, elə onu demək istəyirəm ki, bu istiqamətdə iş görmək lazımdır ki, əlavə çoxdur. Kifayət dərəcədə agentura şəbəkəsinin 90-cı illərdə... Hesabərsiz daha çox adam həbs oluna bilər. Daha çox adam həbs oluna bilər. Təbii ki, əgər aşkarı... Eşidirsiniz dostlar, eynən tərtəldir. Adamı çıxadıblar. Adam indi Azərbaycan xalqı ictimai rəyi hazırlayır ki, daha çox adam tutulanda demiş deyil, İslamı demişdi ki, biz hamımız agentdir də bunlar. Əzəm vətənlər, heç kəs istisna eləmir, mən də o cümlədə, mən bu arədə 10-15 minlə qabaq yazanda İran-Azərbaycan münasibətlərlə bağlı bu gədə bu şeylər danışmayıdı. Ailə araqlamaqla məşğul olurlar. İran indi başlamayıb. İran 10 illərləndir Azərbaycanın daxilini öz işinə aparır. 10 illərləndir. Buradan xüsusilə də bu 91-ci ildən sonra S-2 dağıldı. Səhədədə açıldı, kütləvi şəkildə qumda oxumaq adı ilə adamlar aparırlar, bir çoxun pulu özləri verirlər, orada onların yatağın, yeməyin təşkil edirlər, kimlərsə orada zəif iradələri ələ keçirirlər, şantaj edirlər, dövlət işləməyə nə edilməlidir ki? Sonra Məşəd adına, ziyarət adı ilə aparırlar adamları, Nəcəfə aparırlar, Kərbəlay adı ilə aparırlar. Mən heç şübhələmirəm ki, 100 adamdan bir nəfər də olsa, İran dövləti ələ keçirməyə çalışır. Əgər mən dedim, siz Qənimə Zahid səviyyəli bir adamı, jurnalist tanınmış bir adam. Və bir çox adamlar olub İranda, mən istəmirəm hamısına nəql danışım. Hətta efirdə gördüyünüz Rauf Mirqədirov ki var, Rauf bəyin özünü də vaxtı ilə İrana casusluq eləməkdə iddiam eləmişdi Azərbaycan hakimiyyəti. Rauf Mirqədirov. Rauf'dan agent çıxar. Qənimətə əgər bunu eləmişdi dərsə, yəni görün o, bədə bax, həqiqətən ürəyində məhəbbət olan, İslamı inanan, dinə inanan, həqiqi müsəlmanlar, Həzrət Hüseydən məhəbbət olan, Həzrət Əl-İslamın məhəbbət olan adamlar görün nə vəziyyətdədir. Adamlar ağırlarına gəlməz ki, bu İran bunun inancından siyasi çirkin niyyətlər üçün istifadə eləsin. Olub. Eliblər. Ha, sual başa şeydir. Əgər bu adamlar doğrudan da agentdirlərsə, bugünə qədər mənim bu təhlükəsizlik orqanlarım hara baxıb? İndi İrəm İsmayıl, indi törədilən bu cinayəti, bu alçaq, bu həbslər hara? Bunu əsaslandırmaq üçün yürün nə uydurublar? Yatmış agent olublar hamısı. Yatmış agent. İfadəm fikirsiz, buna Ruslarda konservləşdirmiş deyirdilər. Əbfaz Ezber Əhəmədi bizə onu izah edirdi ki, bu konservləşdirirlər, adam elə bir şey edirlər, şantaj edirlər, ələ keçirirlər. Sonra onu konservləşdirirlər. Yəni ki, atırlar ki, get, həyatı yaşa, bir gün lazım, gələndə biz sənə müraciət edəcəyik.
Adam özü də bilmədən gedir, oxuyur, universitet qutarır, gedir vəzifəyə, neyir. Özü də bilmiş ki, bunun bu vəzifədə irəli çəkilməsindən sonra bir qüvvə kömək edir. Düşünürsünüz? Gətirirlər onu müəyyən məqama. Ora çatanda gətirirlər qabağını qoyurlar ki, eləmişsin var. Belarusiyada oxuyanda Nataşa ilə gedib tərbiyyəsini eləmirsən. İndi gəl bunu elə. Düşünürsünüz? Konservləşdirmiş, yatan deyir bu. Agen onlara deyirlər. İndi belə sevəliyək ki, Azərbaycanda İranın yatan agentləri var. Minlərlə var. Sən bunları necə həbs edə bilərsən? Bu demirsən, yatıbdır bu. Yatan adamı necə həbs edə bilərsən? Yatdığına görə. Sizdə başa düşdürüz. Adam deyir ki, bunlar yatan agentlərdir. Bu agent yatıbdır. Bu agent yatıbdır. Ya donub, dondurub, bəli, dondurulub. Ya bu konservləşdirilib. Bunu sən nə tərk tuta bilərsən? Əzəm vətənlər, insanı həbs eləmək üçün konkret fakt olmalıdır, subut olmalıdır. Bəzi cinayətlərdə, məsəl üçün terror cinayəti. Terror cinayətinə hazırlığın özü, hazırlıq mərhələsi, özü cinayət bitmiş cinayət hesabı olunur. Bitmişdir, yəni bitib, sən hazırlıq mərhələsi yəni, sən tutar evində ki, silah, nə bilim, sxemlər, çeturlar, yazışmalar, hazırlıq gedir, bitdi, sən terrorusan artıq. Yaxşı eləmirsin, ayət. Sənə deyirsən ki, yatmışlar, onda gedir, subut qoyasın o tarağa ki, bura yatmamışdan qabaq hansı öhdəli götürüblər, nə hazırlıq aparıblar. İndi o yanında nə iş görüblər? Qoyun o tarağa, əminlər. Biz imkan verməməliyik ki, bizim övladlarımızı, bizim millətimizi bu dəfə də tərtərdə olduğu kimi, bu dəfə də bu adından çapıb talib dağıtsızlar, öldürsünlər. Bu yaramaz adamın danışına bağlı. Və aşkarlansa, əlbəttə ki...